Bugün Mərkəzi Komanda məntəqəsində keçirilən xidməti müşavirədə Müdafiə Naziri General Polkovnik Zakir Həsənov döyüş planlarının dəqiqləşdirilməsi, intensiv təlim və məşqlər zamanı qoşunların yüksək döyüşə hazır olma səviyyəsinə gətirilməsi və yenidən qruplaşması üzrə tədbirlərin keçirilməsi barədə tapşırıqlar verib. Bu barədə Müdafiə Nazirliyindən bildirilib. Nazir həmçinin döyüş və maddi texniki təminat məsələlərinə diqqətin artırılmasını da tələb edib.